15-ci əsrin sonu 16-cı əsrin əvvəllərində Azərbaycan dövlətçiliyi özünün tarixi təkamülündə yeni mərhələyə qədəm qoyur. Görkəmli dövlət xadimi, Səfəvi sülaləsinin nümayəndəsi 1-ci Şah İsmayıl babası Uzun Həsənin başladığı işi uğurla sona çatdırır. Onun rəhbərliyi ilə Azərbaycan torpaqlarını əhatə edən qüdrətli Azərbaycan dövlətinin Səfəvi imperatorluğunun əsası qoyulur. Bu dövlətin yaradılması üçün siyasi və ideoloji mərkəz rolunu Səfəvilər tərəfindən idarə olunan Ərdəbil hakimliyi oynayır. Səfəvilərin Ərdəbil hakimliyi dövrü 1501-ci ilə qədər, bütün Azərbaycanda hakimiyyəti dövrü isə 1736-cı ilə qədər davam etmişdir. 15-ci əsrin ikinci yarısında sərhədlərini genişləndirən Ərdəbil hakimliyi Muğanın bir hissəsini, Qarabağ və Azərbaycanın Talış dağlarına qədər şərq torpaqlarını da öz təsir dairəsinə daxil edir. Səfəvilərin əsas sosial bazasını Ustaclı, Rumlu, Şamlı, Əfşar, Qacar, Təkəli, Qazax türk tayfaları təşkil edirdilər. Səfəvilərin Ərdəbil hakimi Şeyx Cüneyt 1460-cı ilin yazında Şirvana və Dağıstana yürüş edir. Şirvanşah 1-ci Xəlilullahın və Cahanşahın birləşmiş qüvvələri Dərbənd yaxınlığında Samur çayı sahilində baş vermiş döyüşdə Səfəviləri məğlub edir. Şeyx Cüneyt öldürülür. Cüneydin oğlu Şeyx Heydər atasının siyasətini davam etdirir, Ərdəbil hakimiyyətinin sərhədini genişləndirir. O, dayısı Uzun Həsənin qızı Aləmşah xatınla evlənir və atasının ağ qoyunlarla olan əlaqələrini və qohumluq münasibətlərini daha da möhkəmləndirir. Şeyx Heydər ilk növbədə öz hərbi dəstələrini gücləndirir və gələcək mübarizələrə ciddi hazırlıq görür. Səfəvi döyüşçüləri başlarına 12 imam şərəfinə 12 qırmızı zolaqlı çalma qoymaqla fərqlənirdilər. Ona görə də onlara qızılbaşlar deyirdilər. Şeyx Heydər ağ qoyunlu hökmdarı Sultan Yaqubun razılığı ilə 1483-cü ildə Şirvana və Dağıstana yürüş edir. Qızılbaşlar bu yürüşdən xeyli qənimətlə qayıdırlar. 1487-ci ildə Şeyx Heydərin ikinci uğurlu yürüşü Şirvanşahları və Sultan Yaqubu qorxuya salır. Buna görə də Sultan Yaqub Şeyx Heydərin 1488-ci il Şirvana üçüncü yürüşü zamanı Şirvanşah Fərrux Yasarın köməyinə hərbi dəstələr göndərir. 1488-ci ilin iyununda Şah dağın ətəyində baş verən döyüşdə Şeyx Heydər öldürülür. Bundan istifadə edən Sultan Yaqub Ərdəbil hakimliyini ləğv edir. Şeyx Heydərin oğlanları Sultan Əli, İbrahim və İsmayılı anaları ilə birlikdə həbs etdirərək Şiraz yaxınlığındakı İstəxr həbsxanasına saldırır. Sultan Yaqubdan sonra hakimiyyətə gələn Rüstəm Mirzə Səfəvilərdən istifadə etmək məqsədi ilə şahzadələri həbsdən azad etdirir. Şeyx Heydərin böyük oğlu Sultan Əli Ərdəbil hakimi olur. Rüstəm Mirzə və Sultan Əlinin birləşmiş qüvvələri Əhər yaxınlığındakı döyüşdə Ağ qoyunlu Baysunquru məğlub edir. Bu hadisə gənc Səfəvi hakiminin şöhrətini daha da artırır. Ərdəbildə Səfəvi tərəfdarlarının güclənməsi Rüstəmi qorxuya salır. Təbrizdə onlara qarşı sui-qəsd hazırlanmasından xəbər tutan Sultan Əli, qardaşları və yaxın adamları ilə birlikdə Təbrizi tərk edərək Ərdəbilə doğru irəliləyir. Rüstəm onların arxasınca 5000 nəfərlik süvari qoşun göndərir. Şəməsi adlanan yerdə 1494-cü ildə baş vermiş döyüşdə Səfəvilər məğlub olur və Sultan Əli öldürülür. Rüstəm Mirzə yenidən Səfəvilərin Ərdəbil hakimliyini ləğv edir. Ağ qoyunlu sərkərdəsi Əbi Sultan Ərdəbildə çoxlu qızılbaşı doğuşdan keçirir. Şeyx Heydərin sədaqətli silahdaşları Kiçik İsmayılı, Lahicanın, Gilanın, Biyəpiş vilayətinin hakimi Mirzə Əlinin sarayına aparırlar. Rüstəm Mirzə dəfələrlə Mirzə Əliyə hədələyici məktublar göndərərək ondan İsmayılı tələb edir. Lakin Biyəpiş hakimi bu tələbləri müxtəlif bəhanələrlə rədd edir. 6 il Lahicanda qalan İsmayılın yanına Rumdan, Qaracadağdan, Ərdəbildən çoxlu tərəfdar gələrək onunla həmrəy olduqlarını bildirirlər. Burada İsmayıl cəsur və istedadlı bir sərkərdə həssas düşüncəli bir ziyalı kimi yetişdirilir. ...1499-cu ilin avqustunda 13 yaşlı İsmayıl Lahicandan Ərdəbilə yola düşür. Onu atası Şeyx Heydərin silahdaşları olan Səfəvi sərkərdələri müşahidə edirlər. İsmayıl, Qızılüzən çayı sahilində məskunlaşmış Şamlı tayfasını Qızılbaş hərbi birləşmələrinə cəlb etmək məqsədi ilə Xalxal şəhərindən keçərək Ərdəbilə daxil olur. Burdan Astaraya gedən və qışı Ərcivan kəndində keçirən İsmayıl sərkərdələrin yığıncağını çağırır. Burada Ərzincandan keçməklə Suriyaya getmək qərarı alınır. 1500-cü ilin yazında İsmayılın qüvvələri Göyçə gölünün sahilinə gəlir. Səfəvilər Çuxursət vilayətini aşaraq Ustaclı tayfasının yaşadığı Ərzincana gəlirlər. Ərzincanda keçirilmiş müşavirədə əsas zərbəni Səfəvilərin düşməni olan Şirvanşahlara vurmaq qərarı alınır. 1500-cü ilin payızında İsmayılın hərbi qüvvələri Kür çayına keçib Şirvana daxil olur. Müqavimətə rast gəlməyən Səfəvi ordusu Şamaxını tutur. 1500-cü ilin sonunda Gülüstan qalasından bir qədər aralı Cabani adlanan yerdə döyüş baş verir. Şirvanşahlar məğlub olur, Fərrux Yasar öldürülür. 1501-ci ilin yazında İsmayıl çox mühüm hərbi və strateji əhəmiyyət kəsb edən Bakı qalasını ələ keçirmək üçün ora qoşun göndərir.
Təslim olmaq tələbini Bakı qalasının müdafiəsinə rəhbərliyi edən Fərrux Yasarın oğlu Qazı bəyin arvadı rədd edir. Bakılıların inadlı müqavimətini görən İsmail qalanın alınmasına özünün rəhbərliyi edəcəyini bildirir. Onun əmri ilə qızılbaşlar qala divarları altından lağım atıb, bürclərdən birini uçurduqdan sonra şəhərə daxil olurlar. Şirvanşahın qüvvələrinin bir hissəsi Gülüstan qalasına sığındığından Səfəvi qoşunu qalanı mühasirəyə alır. Bu zaman Ağqoyunlu hökmdarı Əlvənd Mirzənin güclü qoşunla arazı keçməsi xəbəri gəlir. İsmail yenidən dövlətin sütunları adlandırdığı sərkərdələrini məşvərətə çağırır. Məşvərət şurası Ağqoyunlulara qarşı hücuma keçməyi və Təbrizdə hakimiyyəti ələ almaqla yeni dövlət yaratmağı qərarı alır. Həlledici döyüş 1501-ci ilin ortalarında Naxçıvan yaxınlığındakı Şərur düzündə olur. Ağqoyunlu Əlvənd Mirzə öz əsgərlərinin döyüş qabiliyyətinə ümid etmədiyindən sayca üstün olan qoşunun qaçmaması üçün dəvələri bir-birinə zəncirləyərək bir dairə yaradır. Eyni zamanda o qızılbaşları həmin dairəyə salıb əzmək üçün onları cəbhə arxasında yerləşdirir. Lakin bu tədbir onun özünə qarşı çevrilir. Vəziyyətin ağırlığını görən Əlvənd Mirzə Ərzincana qaçmaqla canını qurtarır. Bu qələbədən dərhal sonra 1501-ci ilin payızında İsmail təntənə ilə Təbrizə daxil olur və özünü şah elan edir. Beləliklə paytaxtı Təbriz olan Azərbaycan Səfəvi dövlətinin əsası qoyulur. Hərbi komandanlıq, maliyyə idarələri, vilayətlərin idarə olunması demək olar ki, bütün saray vəzifələri Azərbaycan əyanlarının əlində cəmləşir. Ordu da əsasən Azərbaycan tayfalarından təşkil olunur. Şah sarayında, orduda və qismən diplomatik yazışmalarda Azərbaycan dili işlədilir. Azərbaycan ədəbi dilinin inkişafında 1-ci Şah İsmayıl müstəsna rol oynayır. 1-ci Şah İsmayıl gənc Səfəvi dövlətini hərbi, siyasi və iqtisadi cəhətdən qüvvətləndirmək məqsədi ilə bir sıra tədbirlər həyata keçirir. İlkin məqsədi yalnız Azərbaycan torpaqlarında vahid dövlət yaratmaq olan gənc Səfəvi hökmdarı yaranmış əlverişli şəraitdən bacarıqla istifadə edir. 1-ci Şah İsmayılın sülh təklifinin Sultan Murad tərəfindən rədd edilməsi Səfəvilərin Ağqoyunlu dövlətinin ikinci qolu ilə toqquşmasını labüd edir. 12 minlik Səfəvi ordusu Həmədan yaxınlığında Almaqulağı adlı yerdə Ağqoyunluların 70 minlik ordusu ilə üz-üzə gəlir. 1503-cü ilin iyununda baş vermiş döyüş Səfəvilərin qələbəsi ilə nəticələnir. 1-ci Şah İsmayıl Sultan Muradı təqib edərək İranın Şiraz şəhərini tutur. Az sonra Qum, Kaşan və İsfahan 1504-cü ildə Yəzd və Kirman şəhərləri ələ keçirilir. 1508-1510-cu illərdə bütün İran və Ərəb İraqı İsmayılın hakimiyyəti altına düşür. Tabe olmayan təkcə Xorasan vilayəti qalır. Səfəvi dövlətinin yaranmasına düşmən münasibət bəsləyən Özbək hökmdarı Şeybani xan 1-ci Şah İsmayılı müharibəyə təhrik edir. Eyni zamanda Mərv qalasını möhkəmləndirərək müharibəyə hazırlaşır. Səfəvi qüvvələri qala üzərinə bir həftə uğursuz həmlələr edir. Mühasirənin heç bir nəticə vermədiyini görən Şah İsmayıl, Şeybani xanın qoşununu qaladan çıxarıb, döyüşü səhrada keçirmək üçün ağıllı taktiki tədbir və hilə işlədir. Şeybani xan qaladan çıxıb Səfəvi qoşununu təqib edərək çayı keçir və burada İsmayılın əsas qüvvələri ilə üz-üzə gəlir. 1510-cu ilin sonunda baş vermiş bu döyüşdə sayca üstün olan Səfəvilər qalib gəlirlər. Xorasan vilayətinin Amudəriyə çayına qədər olan ərazisi Səfəvi dövlətinə qatılır. Nəticədə Səfəvi dövləti olduqca geniş əraziləri əhatə edən qüdrətli bir imperatorluğa çevrilir. Səfəvi dövləti yaranan zaman şərqin digər qüdrətli Türk dövləti Osmanlı imperatorluğu hesab olunurdu. Osmanlı Sultanı II. Bəyazit ağıllı siyasət yeridərək, qonşuluğunda yaranmış gənc Türk dövlətini 1504-cü ildə tanıyır. Bu iki Türk dövləti arasında səmimi münasibətlər yaranır. Lakin bu münasibət dostluğa çevrilmir. 1510-cu ildə hakimiyyətdə atasını əvəz etmiş Sultan 1. Səlim və 1. Şah İsmayıl arasında münasibətlər kəskinləşərək barışmaz düşmənçiliyə çevrilir. Bu düşmənçiliyin daha da kəskinləşməsində qərb diplomatiyası da kifayət qədər rol oynayır. 1514-cü il avqustun 23-də hər iki dövlətin orduları Maku yaxınlığındakı Çaldıran düzündə üz-üzə gəlir. Çaldıran döyüşü tarixin ən qanlı qardaş qırğınıdır. Yavuz Səlim üçün böyük zəfər sayılan Çaldıran vuruşması əslində Türk dünyasının ümumi faciəsi, qərb diplomatiyasının isə ümumi qələbəsi olur. Yaralanmış 1-ci Şah İsmayıl öz ordusunun sağ qalan hissəsi ilə mühasirəni yararaq Təbrizə doğru çəkilir. Sultan 1-ci Səlim onu təqib edərək Təbrizi tutur, lakin orada çox qala bilməyib geri qayıdır. Osmanlı dövləti Ərzurum şəhəri ilə birlikdə Şərqi Anadoluya və Şimali İraqa yiyələnir. Bağdat daxil olmaqla Ərəb İraqı Səfəvilərdə qalır. Sultan 1-ci Səlim Azərbaycan tacirlərini Qara Dəniz ticarətindən məhrum edən siyasəti davam etdirir. Səfəvilərə qarşı hərbi əməliyyatlarını davam etdirən Sultan 1-ci Səlim 1516-cı ilin əvvəllərində Mardinin cənubunda Qoçhisarda həlledici döyüşdə Səfəviləri bir daha məğlub edir.
Bu zaman Səfəvi imperatorluğu daha bir çətinliklə üzləşir. Qərb dövlətlərinin müstəmləkəçilik siyasətinə qarşı mübarizədə odlu silaha malik olmaq zərurəti 1-ci Şah İsmayılı Portuqaliya ilə yaxınlaşmağa vadar edir. Lakin Portuqaliya İran körfəzində möhkəmlənmək siyasəti yeridərək 1-ci Şah İsmayıla artilleriya ilə yardım göstərmir. Əksinə Çaldıran məğlubiyyətindən və Kiçik Asiyanın şərqində gedən Səfəvi Osmanlı hərbi əməliyyatlarından istifadə edərək 1515-ci il fevralın 20-sində güclü Portuqaliya donanması Hörmüzü qəti olaraq Portuqaliya müstəmləkə imperiyasının tərkibinə qatır. Bununla da Səfəvilərin İran körfəzindən Hind okeanına çıxış yolu bağlanır. Sultan 1. Səlimin vaxtında Osmanlı İmperatorluğunun Azərbaycanı zəbt etmək cəhdi baş tutmur. Şah İsmayılın vəfatından sonra 1524-1576-cı ildə hakimiyyətdə olan oğlu 1. Təhmasibin hakimiyyətinin ilk dövründə ölkədə feodal çəkişmələri yenidən başlayır. Lakin bu vəziyyət uzun sürmür. 1531-ci ildə 18 yaşına çatan və hakimiyyəti əlinə almaq istəyən 1. Təhmasib, Qızılbaş əmirlər arasında çəkişmələrə son qoyan və mərkəzi hakimiyyəti möhkəmləndirən tədbirlər həyata keçirir. 1534-cü ilin yayında Sultan 1. Süleyman qanuni təkəli tayfasının başçısı Üləma bəyin təhriki ilə 100 min nəfərlik qoşunla Azərbaycan sərhədlərini keçir. Osmanlılar qısa vaxt ərzində Azərbaycanın cənub hissəsini tutaraq Təbrizi işğal edirlər. Lakin qış sərt keçdiyindən, ərzaq çatışmamazlığı və ciddi müqavimətlə üzləşdiklərindən burada çox qala bilməyib, geri çəkilməyə məcbur olurlar. 1. Süleyman 1535-ci ilin yazında ikinci dəfə Təbriz üzərinə yürüş edir. Şah 1. Təhmasib Təbriz əhalisini ölkənin içərilərinə köçürür. Onun əmrinə əsasən düşmənin əlinə keçməməsi üçün o tələfə od vurulur, malqara məhv edilir. 1. Təhmasib özü isə Sultaniyyəyə çəkilir. Osmanlılar yenidən Təbrizə daxil olurlar. Şahın danışıq təkliflərinə baxmayaraq tərəflər arasında razılaşma baş tutmur. Aclıq və səfalət bu dəfə də Osmanlıları geri çəkilməyə məcbur edir. Səfəvilər Şirvanı tabi etsələr də Şirvanşahların daxili müstəqilliyinə toxunmurlar. Şirvanşahlar dövlətində Şahruxun hakimiyyətdə olduğu 1535-1538-ci illərdə özbaşınalıq və zülm artır, əhalinin narazılığı güclənir. 1. Təhmasib bu hadisədən Şirvanın müstəqilliyinə son qoymaq üçün istifadə edir. Bu məqsədlə 1538-ci ilin yayında qardaşı Əlqas Mirzəni güclü ordu ilə Şirvana göndərir. 4 ay davam edən döyüşlər nəticəsində Səfəvilər qalib gəlirlər. Şirvanşah ələ keçirilir və Təbrizə aparılaraq edam edilir. Şirvanşahların hakimiyyətinə son qoyulur və Şirvan bəylər bəyliyinə çevrilir. Əlqas Mirzə Şirvanın ilk bəylər bəyisi təyin olunur. Azərbaycanda baş verən hadisələr və Əlqas Mirzənin təhriki 1548-ci ildə Sultan 1. Süleymanın Azərbaycana 3-cü yürüşünə şərait yaradır. Osmanlı ordusu yenidən Təbrizi tutur. Vəziyyətin ağırlığını görən 1. Təhmasib dövlətin paytaxtını Qəzvinə köçürməli olur. Osmanlı hücumu zamanı Şirvanda vəziyyət yenidən gərginləşir. Burada Burhan Mirzənin başçılığı altında Səfəvilər əleyhinə yeni qiyam baş verir. Şirvana bəylər bəyi təyin olunmuş Abdullah xan Ustaclı 1549-cu ildə Əlişaban adlı yerdə baş verən döyüşdə qiyamçıları ağır məğlubiyyətə uğradır. Şirvanşahların süqutundan sonra növbə Şəki hakimliyinə çatır. Şəkinin müstəqilliyini ləğv etmək üçün səbəblər də tapılır. Belə ki, Şah 1. Təhmasib 1538-ci ildə Şirvana yürüş edəndə Şəki hakimi Dərviş Məhəmməd xan qoşunla Buğurt qalasına sığınan Şahruxa köməyə gəlmişdi. Daha sonra Dərviş Məhəmməd xan Əlqas Mirzənin Səfəvi dövlətindən ayrılmaq cəhdini müdafiə edir və ona hərbi yardım göstərir. Bütün bunları nəzərə alan Təhmasib 1551-ci ildə Şəkinin müstəqilliyinə son qoymağı qərar alır. Ərəşdə düşərgə salan Şah Dərviş Məhəmmədi yanına dəvət edir. Şəki hakiminin bu dəvəti rədd etməsi Şəki üzərinə hücuma bəhanə yaradır. Şəki əhalisi, xanın özü, əyanlar, Kiş və Gələsən Görəsən qalalarında möhkəmlənirlər. Səfəvi ordusunun şiddətli hücumuna tab gətirməyən Dərviş Məhəmməd gecə qaladan çıxıb qaçmaq istəyəndə yaxalanır. Şəki vilayəti də Səfəvilərin tabeçiliyinə keçir. Bununla da Azərbaycan torpaqlarının vahid dövlətdə birləşməsi prosesi başa çatır. 1554-cü ilin yazında Sultan 1. Süleyman 4-cü dəfə Azərbaycana hücum edir. O, Naxçıvanı işğal etsə də ərzaq çatışmazlığı üzündən Ərzuruma çəkilməyə məcbur olur. Onu təqib edən Səfəvi ordusu Osmanlı ərazisinə daxil olur. Osmanlıların böyük bir dəstəsi döyüşdə həlak olur. Buna cavab olaraq Osmanlılar yenidən Şirvana hücum edirlər. Buğurt qalası yaxınlığında baş verən döyüşdə Osmanlı qoşunu məğlub edilir. Azərbaycanı işğal etmək cəhdinin boşa çıxması Sultan 1. Süleymanı danışıqlar aparmaq məcburiyyətində qoyur. Təhmasibin mükəmməl zəkası və hərbi səfərlərdəki taktika və strategiyası ona ən təhlükəli rəqibi olan Osmanlı dövlətinə qarşı qəti qalibiyyət qazandırır. Nəticədə 1555-ci il mayın 29-unda Amasiyada Səfəvi-Osmanlı müharibələrinin birinci mərhələsini başa çatdıran sülh müqaviləsi imzalanır. Bu müqaviləyə görə Qərbi Gürcüstan Osmanlıların, Gürcüstanın şərq vilayətləri isə Səfəvilərin ixtiyarına keçir.
Amasya müqaviləsi birinci təhmasib üçün böyük müvəffəqiyyət sayıla bilər. Birinci Təhmasibin vəfatından sonra ölkədə hakimiyyət uğrunda çəkişmələr yenidən qızışır. 2 illik mübarizədən sonra hakimiyyətə birinci Təhmasibin oğlu Məhəmməd Xudabəndə gəlir. Məhəmməd Xudabəndə dövlət idarəçiliyində təsadüfi şəxs olur. Ölkədə yaranmış hakimiyyət böhranı, Kürd tayfalarının qiyamı Osmanlı Sultanına yenidən Azərbaycan torpaqlarına yürüşə çıxmaq imkanı yaradır. Bununla da Səfəvi-Osmanlı müharibələrinin ikinci mərhələsi başlayır. 1578-ci il avqustun 9-unda Çıldır adlı yerdə Osmanlı ordusunun əsas hissəsi ilə döyüşdə Səfəvi qüvvələri məğlubiyyətə uğrayır. Tanınmış sərkərdələr həlak olurlar. Osmanlı qoşun hissələri Ahalsıxı ələ keçirməklə Kaxetiyanı işğal edirlər. Gürcüstan ərazisindən Azərbaycanın şimal-qərbi istiqamətində hərəkət edən Osmanlı ordusu 1587-ci ilin sentyabrında Qanıq çayı sahilində Səfəvi ordusu ilə qarşılaşır. Sonrakı döyüşlərdə üstünlüyü ələ alan Osmanlılar Ərəş, Şamaxı, Şabran, Mahmudabad və Salyanı müqavimətsiz tuturlar. Şirvan ərazisi Dərbənd və Şirvan bəylərbəyliklərinə, habelə sancaqlıqlara bölünür. Özdəmir oğlu Osman Paşa bura hakim təyin edilir. Səfəvilər vəziyyətin son dərəcə ağır olmasına baxmayaraq Şirvanı güzəştə getmək istəmir, Osmanlılar isə oranı əldə saxlamaq üçün bütün imkanlardan istifadə edirlər. 1583-cü ilin yazında Samux çayı sahilində tarixdə Məşəl davası adlanan döyüş olur. Bu döyüş Osmanlı qüvvələrinin qələbəsi ilə başa çatır. Səfəvilər döyüş meydanını tərk edirlər. Osmanlı sultanı bütün Azərbaycana yiyələnmək niyyəti ilə Osman Paşanı Şirvandan geri çağırır və onu şərq yürüşünün komandanı təyin edir. Osman Paşa 1585-ci ilin avqustunda Fasinabad, Çaldıran, Xoy, Mərənd, Sufiyan, Təbriz istiqamətində yürüşə başlayır. Həmin ilin sentyabrında Məhəmməd xan Toxmağın başçılıq etdiyi Səfəvi ordusu ilə Osmanlılar arasında Sufiyan döyüşü baş verir. Əvvəlcə müvəffəqiyyət əldə etmələrinə baxmayaraq Səfəvilər Osmanlıların say üstünlüyü qarşısında geri çəkilməyə məcbur olurlar. Bu vaxt Məhəmməd Xudabəndənin oğlu qətiyyəti və igidliyi ilə məşhur olan Həmzə Mirzə Osmanlıları Azərbaycandan çıxarmaq üçün ciddi tədbirlər görməyə başlayır. Lakin 1586-cı ildə onun sui-qəsd nəticəsində öldürülməsindən sonra bu tədbirlər yarımçıq qalır. 1586-1589-cu illərdə demək olar ki, bütün Azərbaycan Osmanlı ordusu tərəfindən işğal olunur. Özbəklərin Xorasana hücumu da Osmanlıların Azərbaycanı işğal etmələrini asanlaşdırır. Kim 1587-ci ildə nüfuzlu Qızılbaş əmiri Mürşüd Qulu xan, xüsusən ustaclı və şamlı tayfalarından olan Qızılbaşların Xorasan qrupu Qəzvində 16 yaşlı Şahzadə Abbası şah elan edirlər. Azərbaycan Səfəvi dövləti tənəzzülə doğru gedirdi. 16-cı əsrdə feodal zümrəsi daxilində iki qrup, əsasən Azərbaycan, Türk və İran fars etnik ünsürlərini təmsil edən qruplar dövlətin idarə edilməsində üstünlük əldə etmək üçün bir-biri ilə ciddi mübarizə aparırdılar. Belə bir vaxtda hakimiyyətə gələn 1-ci Şah Abbas Səfəvi dövlətinin itirilmiş ərazilərini geri qaytarmaq, sarsılmış qüdrətini bərpa etmək üçün hərbi inzibati islahatlar keçirir. Nəticədə müxtəlif qoşun növləri yaradılır ki, bunları belə qruplaşdırmaq olar. 1. Qızılbaşlar. Əsasən süvarilərdən ibarət olmaqla 17-ci əsr boyunca Səfəvi qoşununda üstünlük təşkil edirdilər. 2. Qulamlar. Xüsusi qvardiya təşkil edirdilər. Əsasən Gürcü, Çərkəz, Asetin və digər xristiyan ailələrindən olan uşaqlar toplanır, müsəlmanlaşdırıldıqdan sonra sarayda xüsusi rejimlə tərbiyə olunurdular. Bu qvardiyadan Səfəvi hökmdarına sadiq olan bir sıra görkəmli sərkərdələr çıxmışdır. 3. Tüfəngçilər. Bunlar ölkənin vilayətlərindən əhalinin yoxsul təbəqəsi arasından toplanırdı. Sayları 12 min nəfərə çatırdı. 4. Artilleriya, topçular. 1-ci Şah Abbasın təşkil etdiyi ordunun 500 səhra topu var idi. 1-ci Şah Abbas ölkədə sabitlik yaratdıqdan sonra islahatların davamı kimi 1598-ci ildə paytaxtı Qəzvindən İsfahana köçürür. Qəzvin əhalisinin xeyli hissəsini təşkil edən Azərbaycan türkləri Şahın bu siyasətindən narazı qalsalar da, yeni paytaxta Qaradağdan, Qəzvindən çoxlu Azərbaycan türkləri köçüb gəlirlər. Burada onlar üçün 1-ci Şah Abbasın şərəfinə Abbasabad adlı xüsusi məhəllə də salınır. 1-ci Şah Abbas ölkənin idarə olunmasında özünü qədim İran şahlarına bənzətməyə çalışır, tanınmış İran fars nəslinin nümayəndələrini himayə etməklə onları yüksək dövlət vəzifələrinə irəli çəkir. Buna baxmayaraq Səfəvi imperatorluğunun idarə olunmasında qızılbaşlar xüsusi yer tutmaqda davam edirlər. 1-ci Şah Abbasın islahatları nəticəsində Səfəvi dövlətinin keçmiş qüdrəti bərpa olunur. O, Azərbaycan dövlətinin müstəqillik ənənələrini qoruyub saxlamaqla mərkəzi aparatı gücləndirir. Əvvəlki tarixi dövrlərdə olduğu kimi, 1-ci Şah Abbas da Avropa ölkələri ilə ittifaqa girərək Osmanlı imperatorluğunu məğlub etməyə çalışır. Lakin qərb diplomatiyası yenə də əvvəlki xarici siyasət xəttinə sadiq qalır. Avropa dövlətləri iki müsəlman türk dövlətini bir-birinin əli ilə zəiflədərək şərqdə möhkəmlənməyə çalışırlar. Səfəvi-Osmanlı müharibələrinin ikinci mərhələsi 1590-cı il İstanbul sülh müqaviləsi ilə başa çatır.
Sülh müqaviləsinin şərtinə görə Azərbaycan Səfəvi və Osmanlı dövlətləri arasında bölünür. Şirvan, Qarabağ, Təbriz, Marağa və onların qərbində yerləşən digər torpaqlar Osmanlı hakimiyyəti altına düşür. Xalxal, Ərdəbil, Qaracadağ və Lənkəran Səfəvilərin əlində qalır. Azərbaycan torpaqları ilə yanaşı Səfəvi imperatorluğuna daxil olan Şərqi Gürcüstan, habelə İranın qərb vilayətləri də Osmanlı imperatorluğunun tərkibinə qatılır. Belə bir vəziyyətdə 16-cı əsrin sonuna yaxın Səfəvi dövlətinin qarşısında 3 vacib məsələ durur. 1-ci. Şimal-şərq torpaqlarının təhlükəsizliyini təmin etmək üçün Şeybanilər dövlətini əzmək və Xorasanı geri almaq. 2-ci. 1578-1590-cı illər müharibəsi zamanı Osmanlılar tərəfindən işğal olunmuş Azərbaycan torpaqlarını geri qaytarmaq. 3-cü. İran körfəzində Portuqaliyanın hökmranlığına son qoymaqla Hind okeanına çıxış əldə etmək. 1-ci Şah Abbas 1599-cu ildə Şeybaniləri məğlub edərək Xorasanı geri alır və ikinci vəzifənin yerinə yetirilməsinə başlayır. 1603-cü ilin payızında Təbriz, daha sonra Ordubad və İrəvan şəhərləri azad olunur. Osmanlı qoşununa qarşı ənənəvi yandırılmış torpaq taktikasını tətbiq edən Şah, Arazın sol sahilinin dağıdılmasını əmr edir. Əhali köçürülür, daşınması mümkün olmayan hər şey məhv edilir. 1-ci Şah Abbasın Azərbaycanlıları öz doğma yerlərindən köçürməsi həm də iqtisadi məqsəd daşıyırdı. Belə ki, Culfa tranzit ticarəti baxımından son dərəcə əlverişli mövqedə yerləşirdi. Buradan Avropaya gedən karvan yolu Osmanlı İmperatorluğunun ərazisindən keçirdi. Bu səbəbdən 1-ci Şah Abbas Avropa-Asiya ipək ticarəti yolunu cənuba, İran körfəzi limanlarına köçürmək və qızılbaş ipəyini Afrika ətrafından dənizlə Avropaya daşımaq qərarına gəlir. Buna görə də İran-İngiliz tacirlərinin mənafeyi üçün Culfanın əhalisi İsfahana, Naxçıvanın əhalisi isə Qarabağın Dizax bölgəsinə köçürülür. Səfəvi ordusu 1605-ci ildə Vana hücum edərək Osmanlı ordusunu ağır məğlubiyyətə uğradır. 1-ci Şah Abbasın Gəncə istiqamətindəki yürüşü də uğurla nəticələnir. Gəncə Osmanlılardan azad olunur. 1607-ci ildə əvvəlcə Şirvan, sonra isə Dərbənd Səfəvilərin ixtiyarına keçir. 1603-1612-ci illərin Səfəvi-Osmanlı müharibəsi Səfəvilərin tam qələbəsi ilə nəticələnir. Bütün Azərbaycan, Şərqi Gürcüstan və Dağıstanın müəyyən hissəsi yenidən Səfəvi dövlətinin nəzarətinə keçir. 1612-ci ilin oktyabrında Sərab şəhərində Osmanlı dövləti ilə sülh müqaviləsi imzalanır. Bu müqaviləyə əsasən 1555-ci il Amasya sülhü bərpa edilir. Osmanlı dövləti Sərab müqaviləsi ilə Azərbaycan, Şərqi Gürcüstan və Şərqi Anadolunun Səfəvi dövlətinə mənsub olmasını rəsmən tanıyır. Birinci Şah Abbas 1613-cü ilin oktyabrında böyük bir ordu ilə Gürcüstana və Azərbaycanın şimalına yürüşə başlayır. Bu yürüyüş Səfəvi-Osmanlı münasibətlərinin yenidən kəskinləşməsinə səbəb olur. 1-ci Şah Abbasın hərbi əməliyyatlarından narahat olan Sultan 1-ci Əhməd yenidən Səfəvilərlə müharibəyə girişir. Yaxşı silahlanmış Osmanlı ordusu əvvəlcə Təbrizə hücum edir, sonra İrəvanı mühasirəyə alır. Lakin qışın sərt keçməsi, xəstəlik və ərzaq qıtlığı Osmanlı ordusunu geri çəkilməyə vadar edir. 1618-ci ilin yazında Osmanlılar Diyarbəkirdən Azərbaycana doğru irəliləyirlər. Bu dəfəki döyüş Sərab vilayətindəki Sınıq körpü adlanan yerdə baş verir. Osmanlı qoşunu ağır zərbə alaraq məğlubiyyətə uğradığından sülh danışıqlarına başlamağa məcbur olur. 1618-ci ilin sentyabrında Mərənddə 1-ci Şah Abbasla Osmanlı sərkərdəsi Xəlil Paşa arasında sülh müqaviləsi imzalanır. Mərənd sülhü çox davam etmir. Bu müqavilənin şərtlərini də Səfəvilər pozurlar. 17-ci əsrin 20-ci illərində Osmanlı imperatorluğundakı qarşılıqdan istifadə edən 1-ci Şah Abbas Bağdadla birlikdə İraqı ələ keçirir. Lakin Osmanlı dövləti də öz niyyətindən əl çəkmir. 1624-cü ilin yayında Sultan 4-cü Murad böyük bir ordu ilə hücum edərək Təbrizi ələ keçirir. Lakin ərzağın və yemin çatışmaması, qışın yaxınlaşması, Səfəvi qoşununun hücum təhlükəsinin artması Osmanlıları Təbrizdən çıxmağa məcbur edir. 1638-ci ildə Bağdadın Səfəvilər tərəfindən yenidən tutulması ilə Səfəvi-Osmanlı müharibələri başa çatır. 1639-cu il mayın 17-sində Qəsr-i Şirində Səfəvi və Osmanlı dövlətləri arasında Amasya sülh müqaviləsinin şərtlərini təsdiq edən sülh müqaviləsi imzalanır. Azərbaycan torpaqlarının Osmanlılar tərəfindən işğalı, soyğunçuluq, dəhşətli dağıntılar və iqtisadi tənəzzül əhali arasında haqlı narazılıq yaradır və Osmanlılara qarşı yeni mübarizə dalğasının artmasına səbəb olur. Tarixə Cəlalilər Hərəkatı adı ilə daxil olmuş bu mübarizə 16-cı əsrin 90-cı illərində Şərqi Anadoluda başlayır, 17-ci əsrdə Azərbaycana və qonşu ölkələrə yayılır. Müxtəlif tayfalar içərisindən çıxmış Cəlali dəstə başçılarından ən məşhuru Azərbaycan türkü Koroğludur. Xalq söyləmələrinə görə Salmas yaxınlığındakı Xarabaqala Koroğlu tərəfindən inşa etdirilib. Koroğlunun mübarizəsindən bəhs edən dastanda
Naxçıvan ərazisi Salmas və Xoy Koroğlunun ən çox fəaliyyət göstərdiyi yerlər kimi təsvir olunur. Dastanın bir çox variantlarında Koroğlunun məskəni olan Çənlibel qalasının Naxçıvanda və Makuda yerləşdiyi göstərilir. Tarixi şəxsiyyət olan Gizroğlu Mustafa bəy Koroğlunun ən yaxın silahdaşıdır. Səfəvi Osmanlı müharibələri dövründə vergilərin artırılması xalqın güzəranını daha da pisləşdirir. Rəiyyət ötən dövrlərdə olduğu kimi 50-yə qədər vergi verməli və mükəlləfiyyət daşımalı olur. Xalqın feodal zülmündən narazılığı 1572-1573-cü illərdə Təbrizdə üsyanla nəticələnir. Birinci Təhmasib Yusif bəy Ustaclını Təbrizə yeni hakim təyin edir. Yusif bəy Təbrizlilərlə danışığa başlayır və şəhər kübarlarına qarşı mübarizəni dayandırmaq barədə məhəllə başçılarının razılığını alır. Lakin şəhərin yoxsul sakinləri əldə olunmuş razılıqdan narazı qalırlar. Üsyan yenidən başlayır. 1573-cü ildə Səfəvi hərbi hissələri üsyanı yatırmağa müvəffəq olurlar. Şah Təbrizlilərə güzəştə gedərək şəhər sənətkarlarından alınan verginin məbləğini bağışlayır. Təbriz bütün divan vergilərindən azad edilməklə vergi toxunulmazlığı hüququnu qazanır. Bu tədbirlər də göstərir ki, 1-ci Təhmasib ölkəni ədalətlə idarə etməyə, xalqın etiraz səsini eşitməyə, onun tələblərinin bəzilərini yerinə yetirməyə çalışır. 1615-1616-cı illərdə Şirvanda Məlik Pirinin başçılığı ilə güclü üsyan başlayır. Az sonra Gəncə yaxınlığındakı Dəngi vilayətinin əhalisi də mübarizəyə qoşulur. Lakin üsyan müvəffəqiyyətsizliklə nəticələnir və məğlub olur.